Arkadaşlar vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Biz sizlə bugün 5 riyaziyyat sualının izahına baxacağıq. Bu suallar mənim ödənişsiz WhatsApp qruplarımda paylaşılır. Baxaq birinci suala. Deməli, hansı ədədi minliklərə qədər yuvarlaqlaşdırsaq, özündən böyük ədəd alınır? Yuvarlaqlaşdırma mövzusundan biz bilirik. 3 variantın üçünə də baxaq. 4320. Mən bunu minliklərə qədər yuvarlaqlaşdırmaq istəyirəmsə, gəlirəm təklik, onluq, yüzlük, minlik. Özündən əvvəlkinə gedirəm. Özündən əvvəlki 0, 1, 2, 3, 4. Bunlardan biridirsə, ədədim olduğu kimi qalır. Digərlərinin yerinə 0 qoyuram. Deməli, bu ədəd yuvarlaqlaşanda balacalaşır. Bizə isə deyir, böyüsün. İkinciyə baxaq, nədir? 7253. Bunu da gedək yuvarlaqlaşdıraq. Təklik, onluq, yüzlük, minlik. Özündən əvvəlkinə baxıram. 0, 1, 2, 3, 4. Bunlardan biridir, yəni 2-dir. Ona görə ədəd özü qalır. Digərlərini 0-a bərabərləşdirirəm. Yəni ədədi yuvarlaqlaşdıranda nə oldu? Yenə də azaldı. Amma bizə lazım idi bu neynəsin? Artsın. Sonuncu variantımıza baxaq. 2949. Baxırıq. Təklik, onluq, yüzlük, minlik. Özündən əvvəl 4-dən böyük, yəni 5, 6, 7, 8, 9. Bunlardan biri gələrsə isə ədəd bir vahid artır, digər mərtəbələrdəkilər isə 0-a çevrilir. Yəni 2949 ədədi minliklərə qədər yuvarlaqlaşdıranda 3000 alındı. Yəni bu böyüdür. Ona görə biz burada C bəndini götürəcəyik. İkinci sualımıza. Çevrənin xaricinə çəkilmiş kvadratın tərəfi 12 cm olarsa, çevrənin radiusu ilə kvadratının tərəfinin cəmini tapın. Deməli, biz birinci çevrə çəkək. Çevrə çəkək və bunun xaricinə bir dənə kvadrat çəkək. Deyək ki, bu kvadratın tərəfi 12 cm-dir. Biz də bilirik ki, əgər çevrənin xaricinə kvadrat çəkilirsə, onun tərəfi ilə çevrənin diametrinə bərabər olacaq. Diametrdə 2 dənə radiusa bərabərdir. Bizdən nə soruşur? Deyək ki, çevrənin radiusu. Radiusu necə tapa bilərik? Biz, baxın, nəyi bilirik? Kvadratın tərəfi həm də çevrənin diametrini. Diametri bilirik ki, 12-dir. Radiusu buradan 12-ni 2-yə bölərək taparıq ki, radius 6-dır. Düzdürmü? Düzdür. Bizdən də soruşur. Çevrənin radiusu, yəni 6 ilə kvadratın tərəfini, yəni 12-nin cəmi bizə neçəni verəcək? Bu da verəcək 18-ə. Aha, keçək növbəti 3-cü sualımıza. Mağazaya 21 qutu, hər qutuda 15 ədəd oyuncaq gətirdilər. Mağazada əvvəlcə 1453 oyuncaq var idisə, indiki oyuncaqların sayını tapın. Biz gəlin sizlə birinci baxaq görək. Mağazaya nə qədər oyuncaq gətiriblər? 21 qutu var və hər qutuda 15 ədəd oyuncaq varsa, biz 21-i 15-ə vurmalıyıq. Bu da bizə verəcək 315-i. Deməli, bu mağazaya 315 oyuncaq gətiriblər. Əvvəlcə burada nə qədər oyuncaq olur? 1453. 315-i də sonradan gətiriblər. Deməli, nə qədər eləyib? 1768, yəni B bəndi. Keçək 4-cü sualımıza. 30-da 25 kəsirini ixtisar etsək, hansı kəsir alınır? Kəsirimiz neçədir? 30-da 25. Biz bilirik ki, kəsirləri ixtisar eləyəndə, sadələşdirəndə necə edirik? Surəti də, məxrəci də, surəti də eyni ədədə bölə bilərik. Baxaq görək 30-da 25-də hansı ən böyük ədədə bölə bilərik? Baxaq, 30 5-ə bölünər, düzdürmü? 25-də 5-ə bölə bilərik. Və görək buradan hansı kəsirimiz alınır? Məxrəcdə alınır 6, surətdə alınır 5. 6-da 5 kəsiri. Bu da bizdə A bəndidir. Keçək sonuncu 5-ci sualımıza. Deməli, D bərabərdir 6 olarsa, 12600 bölünsün, D vurulsun 8, üstəgəl 45 ifadəsinin qiyməti neçəyə bərabərdir? Əməl ardıcıllığından biz bilirik ki, birinci mötərizənin daxili hesablanmalıdır. Bizə də dəyişənimiz verilirsə,
12600-ü biz birinci bölməliyik 6-ya. Düzdürmü? Düzdür. Aldığımız cavabı 12600-ü 6-ya böləndən sonra aldığımız cavabı birinci baxın vurmanı eləyəcəyik. Çünki sırayla gəlir. Həm də sırayla gəlməsə belə vurma bölmə toplama çıxmadan əvvəl edilir. Deməli, necə oldu? 12600-ü böldük 6-ya. Bu bizə neçəni verəcək? 2100. 2100-ü verəcək. 2100-ü sonra dedim nə edəcəyik? Vuracağıq 8-ə. 2100-ü də 8-ə vuranda 16800 eləyir. Və sonuncu əməlimiz hansını toplama əməli? Üzərinə nə gəlməliyik? 45 gəlməliyik. Bu da bizə verəcək 16845. Yəni A bəndi. Deməli dostlar, əgər bu cür videolar, izahlar sizin üçün faydalı olursa, kanalıma abunə olmağı, videoları bəyənməyi və dostlarınızla bölüşməyi unutmayın. Belə videoların ardın gəlməyini istəyirsinizsə, hansı mövzularda, hansı tiplərdə suallar görmək istəyirsinizsə, rəy bölmələrində, videoların rəy bölmələrində yazıb bildirə bilərsiniz. Sağ olun, salamat qalın.